Mən xanım sürücülərə həsəd aparıram. Məyə görə maşın sürmək xüsusi bir istedaddır. Və təsəvvürümüzə gətirir ki, mən maşın sürməkdən dəhşətli dərəcədə qorxuram. İnanılmaz dərəcədə qorxuram. Sonra bir gün oturdum ki, mən özümü nahaq yerə bu qədər qorxuduram. Alın bir o yol hərəkəti qaydalarını, kitabı açın, baxım da görüm. Açdım ki, orada kitabı ki, belə bir sual var, deyir ki, 4 yol var. Biri yuxarıdan, biri aşağıdan, biri sağdan, biri soldan. Sual xoşuma gəlmədi. Deyir, kim kimi gözləməlidir? Başa düşmədim. Necə yəni? Təbii ki, hamı xanımı gözləməlidir. Xanım heç kimi gözləməli deyil. Necə ki, heç vaxt gözləməyib. Adi kişi xanımla toya gedəndə kişi hazırlaşır, oturur, gözləyir ki, xanım geyinsin, keçinsin, güzgün qabağında özünə sığal çəksin, gəlsin, sonra getsinlər. Yəni ki, kişi xanıma sevgi etirafı eləyəndə xanım elə o dəqiqə hə demir ki, kişi oturur, gözləyir də. Ya dükana alış-verişə gedəndə, kişi 5 dəqiqənin içində qabağına çıxanı alır, oturur, sonra oturub gözləyir. Kimi gözləyir? Xanımı. Niyə gözləyir, deyim. Deməli, belə, xanım əvvəlcə girir dükana, bir saatı bir paltarı bəyənir, 10 dəqiqə 10 qiymətini aşağı salmaqla məşğul olur, sonra paltarın şəklini çəkir, atır padruqasına, padruqasından cavab gələnə qədər satıcıya deyir ki, bunu tükün qoyun, qırağa indi gəlirəm. Sonra gedir başqa dükana, orada başqa bir paltar primirka eləyir, xoşuna gəlir, onun şəklini çəkir, atır o biri padruqasına, o padruqasından cavab gələnə qədər bu dükandan çıxır, gedir əyəqqabı dükanına, birinci dükanda bəyəndiyi paltarın rənginə uyğun həxmini əyəqqabını geyinir, gəlir satıcı Qızdan soruşur ki, birinci dükanda bir paltar bəyənmişəm. Onlar bu ayaqqabı ilə gedim o dükana, görüm bu ayaqqabının rəngi o paltarın rənginə düşür ya, yox. Təsəvvür edin ki, satıcı da malını satmanın dərdindən razılaşır. Demək, o satıcı orada gözləyir. Bu satıcı burada gözləyir, əri də o tərəfdə gözləyir. Bu, demək, əyəqqabı ilə gəlir dükana, o bəyəndiyi paltarı geyinir, xoşuna gəlir, padruqalarından cavab gəlir, əlinə uyğun gəlir, ölçüləri uyğun gəlir, xoşuna gəlir, axıda qərara gəlir ki, paltarı götürsün, qiymət uyğun gəlir. Paltarları qaytarır, sonra əri oturur, gözləyir ki, ayın axırı gəlsin ki, maaşı alsın ki, xanımın istədiklərini ala bilsin. Kim kimi gözlədir? Kişi xanımı gözlədi. Sonra kitabda belə bir sual deyir ki, belə bir söhbət var. Əgər sən irəlidən sağa və yaxud da sola dönəcəksənsə, arxadan gələn sürücü bilsin, xəbərdar olsun deyə dönmə siqnalını qoşmalısan. Başa düşmədim. A, kişi xanımı hiss eləməlidir. Bəli. Xanım hər şeyi deməli deyilir. Sonra deyir ki, gecə vaxtı yola çıxmışsansa, sən işığını yandır ki, qarşıdan gələn sürücü sənin maşının işığını görsün ki, qəza şəraiti olmasın. Ə, o kişi ki, bir kilometr uzaqdan o xanımın işığını hiss eləmirsə, bu kişi niyə yola çıxıdır? Sonra, deyir ki, dönmək qadağandır işarəsi olan yerdə dönmək olmaz. Qadın elə bir məxluqdur ki, sən onun qiymətini bilməsən, istədiyi vaxtda, istədiyi yerdən elə dönüb gedər ki, sən onu heç nəyinə geri qaytara bilməsən. Sonra deyir ki, qoşa xətləri tapdalamaq olmaz, yalnız qırıq-qırıq xətlər üzərindən manevr eləmək olar. Əgər sən qadına lazım olan dəyəri verməsən, onun qədrini bilməsən, o belə bütün xətləri tapdalayıb, sənin sinənə elə çarpaz xət çəkər ki, o qırıq-qırıq xətlər kimi qalarsan qırıla-qırıla.